Hazırda satış nöqtələrində müxtəlif növ telefonlar üçün qoruyucu qablara rəst gəlmək olur. Hər telefonun modelinə uyğun hazırlanan bu vasitələr mobil cihazın üzərinə keçirilir. Müxtəlif növ elastik materiallardan istehsal olunan bu qoruyucuların funksiyası cihazı zədədən mühafizə etməkdir. Telefonun ən həssas nöqtəsi ekranıdır. Zərbə zamanı ilk zədələnən də məhz bu hissə olur. Bəs bu qoruyucular təhlükəni əngəlləmək iqtidarındadırmı? Xeyri ondadır ki, telefonu udardan saxlayır. Məndə kabro olub telefonda. Düşüb sınıb, burasında var. Saxlayıb, çox xeyri var. Arxa kabroların da cızılmağına, şişə plyonkaların cızılmağına çox xeyri var. Telefon əlimdən düşüb daşa, yəni sınmayıb, qutarıb, yaxşı olub. Yəni, o kabronun xeyri var, yəni belə ziyanı yoxdur. Nəzərə almalıyıq ki, zədələnmiş ekranın təmiri üçün 40-100 manat arasında dəyişən məbləğ tələb olunur. Bu səbəbdən 5-10 manat xərcləməklə baş verə biləcək təhlükənin qarşısını nisbətən almaq olar. Təzə telefon alarkən onun satmağı da fikirləşmək lazımdır. Satılan zaman da insanlar cızıqlı telefonları götürmür və yaxud sınıq telefonu götürmür. Bunun üçün qoruyucu kabrolar var. Bu kabrolar telefonun üzərinə taxdıqda həm telefonun rəng getməsinin qarşısını alır, həm cızıq düşməsinin qarşısını alır, həm də əldən düşən zaman telefona heç bir xələr gəlmir. Yəni onun krişkası sınmır, nə olur kabroda qalır. Silikon və rezinlə qarışıq materialdan düzəldilən bu üzlüklər yumşaq olduğundan deformasiyaya tez uğrayır. Elə bu xüsusiyyətinə görə də zərbə zamanı zədələnmə riskini azaldır. Bundan əlavə mobil cihazın çantadakı və ya cibdəki digər əşyalar sürtünərək cızılmasını əngəlləyir. Sözü gedən qoruyucularla yanaşı, ekranların qorunması üçün xüsusi plastik üzlüklər də istifadə olunur. Bu üzlüklər də mobil cihazın zədələnməsinin qarşısını almaq üçün nəzərdə tutulub. Zərbəyə qarşı şapulyonkalar, bunların bir yaxşı cəhəti budur ki, sensorun çartlamasını zərbəyə düşəndə nisbətən onun qarşısını alır. Düzdür. Həm üstünə cızıq düşmür, həm telefonu, necə deyərlər, bidini qoruyur. Bir adi plyonkanı isə belə zərbəyə qarşı belə gücü davamiyyəti yoxdur. Niyə görə o adi plyonkadır? O isə yalnız və yalnız ekranın üstündə olan, ekranın üstünün şüşəsinin daha doğrusu sensorunun cızıqlığa düşməsinin qarşısını alır. Sadalanan vasitələr zərbənin təsirini nisbətən azaldır. Əksər hallarda isə mobil cihazların zərbə zamanı zədələnməsi qaçılmaz olur. Artıq xərclərə yol verməmək üçün qoruculardan istifadə etmək və telefonu mümkün qədər diqqətlə istifadə etmək tövsiyə olunur. Sadalanan vasitələrin qiymətinə gəlincə, satış nöqtələrindən və istehsalçıdan asılı olaraq məbləğ 4-10 manat arasında dəyişir.